Evimin xalçaları nisbətən köhnəldiyi üçün təzə xalçalar alındı və hazırda onlardan istifadə olunmur. Bu halda o xalçalara xumus vacib olar mı? Burada həqiqətdə boş xalçalara aid deyil. Həqiqətən 3 nəzər var. Yəqin ki, siz öz müştəridinizin xüsusi nəzərini almışsınız, yəni yazanda bizim yoldaşlara. Bir nəzər budurcu xeyr. Bir mal çit əvvəlcədən tələbat var idi ona. Məuna deyirlər bunu. Mənim tələbatım idi. Xalça, soyuducu, televizor vəsait, paltaryuyan maşın. Bu günləri ehtiyacımdan xarici oldu. Bir müddət işlətdikdən sonra hətta maşın, ayağımın altındakı maşın ehtiyacımdan xarici oldu. Bir çox müştərilərin nəzəri budur, çox yer buna daha xums gəlmir. Bəzi müctehidlər də vardır. Buyururlar ki, bu məəunədən və ehtiyacdan xaric olduqdan sonra bir il üzərindən keçərsə, istifadə etməsən, yəni satmasa, məsələn pulu xərcləməsən, xumus gəlir. Az müctehidlər, ki, o cümlədən rəhmətli Mohammədə nəzərdə, məəuna xar məəunədən xaric olan kimi xumus gəlir. Şəhərda güman edirəm bu rəyin tərəfdarları çox olmasın.